yoxsa canlı olaraq yəni miqdarda meydanda görmək istəyirsiniz tribunada? Fikirlərim də var düzün desəm. Yəni biz nə qədər televiziya vasitəsilə izləsək də, yəni canlı məşq komandanı görmək və canlı oyun sistemini yəni tam anlayırsan, amma futbolçuları canlı görmək, onların gücünü, onların sürətini, onların qabiliyyətini canlı görmək bu əlavə bir üstünlükdür. Yəni baxmayaraq rəqibimiz hə güclü olsa da belə, yəni, onlara qarşı onları daha da yaxından tanımaq, yəni bu vacibdir. Amma yəni hər rəqibin oyununa gedib baxma fikrindəyəm bu gün. Qarşıda indi görək əgər hər hansı bir dəyişiklik olmasa gedib baxacağıq oyunlarına. Bir dənə Tobenlə qarşı oynamışdı. Yaxşı bir mübarizə aparmışdı. Bax bu kənarda vaxtı Qarabağda da təcrübəli deyildi. Hətta bir iki epizod da vardı Fransızla. Kiki eləyə bilərdi. Yəni epizod dayanma yer. İndiki Qarabağ daha təcrübəlidir. Bu harcı bizim şanslarımızı artırır mı, yoxsa istənilən halda təbii ki, Tottenham favoritdir, amma həminki Qarabağla indiki Qarabağı müqayisə etsək, indi yəqin şanslarımız həmin Qarabağa nisbətən daha çoxdur, demək olar mı? Ümumən, yəni mənim fikirlərim yəqin həmişə yadınızda qalır ki, yəni Avropa futbolu həddindən artıq çox sürətlə inkişaf edir. Və o cümlədən bugün biz İngiltərə Premier Liqasına baxsaq, yəni bugün bir nömrə dünyada. Yəni həm sürətinə görə, həm dinamikasına görə, həm heyətinə görə, həm finans olaraq, yəni hər tərəf, yəni bir nöqsan yoxdur ki, deyəsən ki, bu komandanın, yəni hardasa, ümumiyyətcə bu komandalarında, yəni o liqanın hardasa biraz çatışmalıqları var və ələxsus da hansı ki, birinci bir 7-8 komanda, hansı ki, onları bir-birindən ayırmaq olmaz. Nə Tottenham, nə Manchesterləri, nə Arsenalı, nə o biri, hamısı baxsan belə. Ona görə, yəni, əgər bir klubu, bir komandanın 770 milyon və yaxud nə qədər büdcəsi varsa, yəni onu məncə çox da komanda haqqında danışmağa ehtiyacı yoxdur və sadəcə bir bunu deyə bilərəm ki, çox həddindən artıq aktiv pressing edən bir komandadır. Bəlkə bugün İngiltərədə ən belə, hətta mən dəlicəsində deyərdim ki, pressing edən bir komandadır. Buna baxmayaraq, bəli, təcrübəmiz var, amma mən həmişə deyirəm ki, biz əgər bugün irəli getməyə çalışırıqsa, biz bugün irəli gediriksə, o birilər yerində dayanmır. Onlar bizdən daha çox qabağa gedir, daha çox irəli gedirlər. Ona görə bizim təkcə futbolçu olaraq, ümumiyyətcə oyun olaraq, ümumiyyətcə bütün struktura baxımından, ümumiyyətcə futbolçuların hansı səviyyəyə gəlib çatması baxımından o qədər orada işlər gedir, o qədər yəni belə deyək, hazırlıqlar gedir ki, yəni biz hələ çox uzaqlardayıq. Buna baxmayaraq, yəni hər bir halda idmançıyıq, yəni biz istəyirik mübarizə aparmağa və həqiqətən təcrübəmizdən istifadə etməyə çalışırıq ki, minimum ki, layiqli oyun göstərməyə. Amma inanın ki, bugün Premier Liqa yəni çox keçib digər ölkələr, digər komandaları.